sağdır, təbiddir. Kitab günü münasibəti ilə bütün kitabsevən dostlarımıza 4B qəyyətlər adından təbrik edirik. Maksim Qorqi demişdir: "Kitab bilik mənbəyidir. Ahmaqlarla oturub durmaqdansa kitabla tənha qalmaq yaxşıdır." Qasım bəzərdavi: "Kitab toplamaq yaxşı işdir, onları oxumaq isə daha faydalıdır." Fransisko Petrarka. Biz də tamaşaçının yorulmayan qanadı Sağ ol bacı. Kitab rohu qızlandırır, insanı ucaldır və mükəmməlləşdirir. Müəllifə təşəkkür edirəm. Az pulla böyük sərvət əldə etmək istəyirsənsə, kitab al. Tur xamdır. Yəpiçlər mənasını əmələ gətirdiyi kimi, kitab oxumaq da bilic əmələ gətirir. Dal. Kitablar qocalıqda ən yaxşısıdır, cavanlıqda ən yaxşı rəhbərdir. Smiles. Kitab bir nəsrin digər nəsə mənəvi bəsiyyətidir. Gerçəksə kitab şə üç dostumuz Əli Xəbər oğlu həyatın ən uzaq və qaranlıq yollarında insana işıq bəxş edən əfsanəvi çıraqdır. Upi. Yaxşı kitab tox qiymətli xəzinədir. Həsənbey Zərdabi kitab vasitəsi ilə biz Həqiqətən və rezaletlər mülkünə daxil oluruq. Getsən, badanı ösətdiyi təsiri kitab beynə göstərilməlidir. Kitab sayəsiz téniz biliklər ünvanıdır. Musa ay. Çox insanın çınarı sahibi edir Pavlenko. Ordu torpaqları kitab kölələri fəth edir. Əbu Turxan. Kitab heç Allahdımyan bir yoldaşdır. Qurbət. Kitab ruhun dərmanıdır. Yapon atalar sözü. Yaxşı kitabla kitabı içə, baxılmırlar. Yoxsa çünki kitablar nüfuzdan çıxardı. Cəlalət din Rumi